Balakən rayonunun Asan Xidmətin yaxınlığında 2 mərtəbəli ev satışa çıxarılıb, 5 sot torpaq ərazisi var. Həyətində kanalizasiya qazılmış, üstü betonlanmış. Həyətinə məxsus ayaq yolusu var evin sol tərəfində. Girəcəkdə koridordur. Yeri köklü poldu. Evin arxasına çıxış qapısı qoyulmuşdur, dəmirdən seyfli. Sol tərəfdə kombi otağı kimi nəzərdə tutulmuşdur. Kombi xatları işlənilmişdir. Qeyd etdiyim kimi, birinci mərtəbəsi köklü poldu. Tamam, ayaq yolu kimi nəzərdə tutulmuşdur. Qeyd etdiyim kimi, kanalizasiya xatları işdəki haldadır. Qonaq otağı kimi nəzərdə tutulmuş. Birinci mərtəbəsi iki otaq və mətbəxdən ibarətdir. Qazı işığı çəkilmişdir, yəni işdəki haldadır. Dəmirdən karkas pləkənləri yığılmışdır. İkinci mərtəbənin girəcəyin sol tərəfində yenə hamam ayaq yolu kimi nəzərdə tutulmuşdur. Balaca balkonu var. İkinci mərtəbəsində 3 dənə yataq otağıdır. Polları şam taxtadır. Yəni tavanında taxtadır. Qeyd etdiyim kimi, Asan Xidmətin tam yaxınlarında yerləşir. Təxminən 150 metr aralı bir məsafədə yerləşir. Torpaq sahəsi 5 sotdur. Kubçalıdır, materyal qaydada alqı-satqı edərək evi əldə edə bilərsiniz. Qiyməti 90 min manata təklif olunur.